Deyilənə görə Rottweiler çox yemək yeyir. Ona görə də almaq istəmirəm. Buna fikriniz nədir? Rottweiler çox yemək yeyir deyəndə, misal üçün belə baxaq ki, iri həcmdə olan bir itlərdir. Tutaq mən əvvəl Pomerian saxlamışam. Onun qidası ilə əlbəttə ki, Rottweilerinki bir olmamalıdır. Sən Pomeriandan Rottweilerə keçəndə əlbəttə Rottweilerin yeməyi sənə çox görsənməlidir və nəzərə almaq lazımdır ki, Rottweiler itləri iş itlərdir, enerjiləri boldur və bu bir də zəif qidalanmadan irəli gələ bilir. Misal üçün, bəzən insanlar Rottweiler saxlayanlar itlərini düzgün qidalandırmırlar. İt də lazım olan vitaminləri, mineralları, proteinləri, karbohidratları bədənə doldura bilmədiyi üçün məcbur bədən ac qalır. Yəni ki, qidanın itin bədəninə borcu yaranır, loru dildə desək. Sonra siz də nə vaxtsa da ona çörəkli yaxud başqa bir zəif qida verəndə, o da başlayır ki, tez-tez yesin ki, bədənə enerji gətirə bilsin. Yəni, bu da ona görə Rottweileri biraz ac göstərə bilər. Əslində amma elə deyil, sadəcə bu zəif qidalanmadan irəli gəlir. Amma siz bunu yaxşı qidalandırsanız, keyfiyyətli yemlərlə, tamamilə belə bir şeylə qarşılaşmayasınız.